Kəlbəcər rayonunun Ermənistan işğalından azad olunması Azərbaycan xalqı üçün çox əlamətdar hadisədir. Bunu reportu açıqlamasında İsrailli hüquqşünas, beynəlxalq hüquq və beynəlxalq siyasət üzrə ekspert Mikhail Finkel bildirib. Ekspertə görə həm bitki və heyvanat aləminin zənginliyi, həm də çoxlu sayda tarixi və dini abidələri baxımından fərqli mövqeyə malik Kəlbəcər rayonu Azərbaycan xalqının əzəli yurd yerlərindəndir. Bu müharibə dövrü ərzində ermənilər özlərini az qala xristiyan dünyasının sipəri kimi qələmə verir, müharibənin güya iki mədəniyyət arasında getdiyini iddia edirdilər. İndi isə qaytarılan Kəlbəcər rayonunda qarşımızda nələr görürük? Buradakı qədim xristiyan məbədləri acınacaqlı vəziyyətdədir, baxımsızlıqdan viranəyə çevrilib. Budurmu xristiyan dünyasının sivilizasiyasının fədailərinin göstərdiyi davranış? Yəni, bütün bu iddialar ağ yalandan ibarətdir. Müharibə Azərbaycan torpaqları uğrunda gedirdi. Ekspertin qeyd etdiyinə görə Qarabağda, o cümlədən Kəlbəcər rayonu ərazisindəki kilsələrin həqiqi mənsubiyyətini dərk etmək mühüm əhəmiyyət daşıyır. Tarixə bələd olan insanlar bütün bu kilsənin Qafqaz Albaniyası xristiyanlarına məxsus olduğunu, erməni kilsəsinə dəxli olmadığını başa düşməlidir. 19-cu əsrdə Rusiya İmperiyası tərəfindən erməni kilsəsinə verilən bu məbədlər erməniləşdirilməyə başladı. Qədim Alban kilsələrini saxtakarlıq yolu ilə erməni kilsəsi donuna bürüdülər, deyə ekspert bildirib.